Qəbələ Sabah oyun sonrası mətbuat konfransında hər birinizi xoş gördük. Əvvəlcə baş məşqimiz Valdas Dambrauskasın oyunumuzla bağlı fikirlərini bildirəcək. Daha sonra isə suallarınızı ünvanlaya bilərsiniz. Please, coach, your comments about this match. Well, first of all, I have to congratulate both teams. I think not only my team, my players who achieved the result, achieved the 3 points, but also Qəbələ team. I think they were, overall, is a very good team, and I think they are way too low where they should be on the standings, and well-coached team. And I think at the end, first half, okay, it took time for us to get into the game, but when we got from 25th minute, we started to do what we planned, how to break the deep block on the sides. We started to improve some half chances, one even chance, we created. Second half, we made the corrections, and I think we were much better, especially first part of the second half. We scored the goal, and I really believe we could finish the game with the second goal. But then at the end, last 10 minutes, it was really difficult to keep Qəbələ away from our goal, and they throw everything. And I have to give a credit to them that probably they deserve the point, but they had this desire to go. But we have a goalkeeper who made an incredible save right in the last minute. And of course, we have now to congratulate ourselves with another 3 points and go back and start to prepare for the team for the next game against Sabah. Mən əvvəlcə hər iki komandanın da bugünkü oyun münasibəti ilə təşəkkür edirəm. Öz komandamı 3 xal əldə etmək münasibəti ilə təşəkkür edirəm. Doğrudan da Qəbələ çox yaxşı bir komandadır. Həqiqətən çox yaxşı məşqçi işi görülür. Turnir cədvəlində nəyə bu qədər aşağı pillələrdə olmamalılar, daha yuxarılarda olmağa layiq bir komandadır. Birinci isə bizim planlaşdırdığımız istədiklərimizin həyata keçirilməsi üçün 20-25 dəqiqə bizə vaxt lazım gəldi. Çünki rəqibin oturuşmuş müdafiəsini, öz qapısına yaxın müdafiəsini yarmaq o qədər çox çətin idi bizim üçün. Bizim birinci hissədə bir və yaxud da ki, bir yarım qol fürsətlərimiz oldu. İkinci hissədə biz müəyyən düzəlişlər elədik. İkinci hissənin ələxsus birinci hissəsində daha yaxşı çıxış elədik. Gol vurduq. Düşünürəm ki, ikinci qolu da vura bilərdik. Amma oyunun son dəqiqələri bizim üçün çox çətin keçdi. Xüsusilə son 10 dəqiqəsi Qəbələ bütün gücünü, bütün istəyi ilə irəli atıldı və fərqlənmək istədi. Və mən düşünürəm ki, onlara buna görə xoş sözlər layiqdir, düzdür. Bəlkə də bir xala Qəbələ bugün layiq idi, amma bizim qapıçımız çox möhtəşəm bir qurtarış elədi və nəticədə 3 xalı əldə edən tərəf biz oldu. Yenidən mən öz oyunçularımı təbrik edirəm 3 xal münasibəti ilə. Hal-hazırda artıq bu oyunu unuduruq, qarşıdan gələn kəpəz oyununa hazırlaşırıq. Suallar var, buyurun. Komandanın birinci yerdə zirvədə qərarlaşması əlavə bir təzyiq yaratmır ki, üzərində. Məşqçinin üzərində. Yox, məşqçinin yox, komandanın üzərində. Məşqçilər kollektivin üzvüdür. Now we are in the table. We are first. Being first in the league table, it makes you, as a collective, more pressure on you. As a collective. Really, we have an agreement, and I think till now we were going very well, just from game to game, from training to training, from video analysis to video analysis, and we never go and ask our players or coaching staff. Never even once during this season we discussed the league table and where we should be and what we should have to do. All our focus, on improvement of our team, how to progress, how to play better, how to correct the mistakes, how to improve certain players, certain areas, and that's what we keep focusing on that. Mən deyərdim ki, bizim oyuncularımızdan arasında belə bir anlaşma var ki, biz sadəcə
hər oyundan oyuna qarşıdan gələn məşqdən məşqə köklənirik və heç vaxt bu barədə danışmırıq. İstər video analiz eləyərkən, istər oyunçularımla həftə içi olarkən heç vaxt bu barədə danışmırıq və mən heç vaxt onlardan soruşmuram və biz heç vaxt turnir cədvəlinə baxmırıq. Bizim üçün ən önəmli olan fokuslanmışıq özümüzün inkişafına, çalışırıq ki, harda nələr düzəldə bilərik, hansı oyunçular daha yaxşı artıra bilər, nə səhvlərimiz var düzəldək, hansı mövqelər daha da yaxşı işləyə bilərik, daha da artıra bilərik, sadəcə bunlara köklənirik. Buyurun ki. Congrats on your victory, coach. Thank you. Bizim səhvimizdə Litva futbol haqqında o qədər məlumatımız yoxdur, amma Litvada çempionluğa oynayan komandanın əsas rəqibinin oyunu Avropa kuboklara görə təxirə salınsaydı, futbol ictimaiyyəti necə reaksiya verərdi? Maybe this is our mistake that we have not a lot of information about Lithuanian football, but in Lithuania, if two teams, they struggled, they fighted for the title race, if match of this is one of this team will be postponed, second team, how they would react to this? Thank you for the question. You guys, I don't know what's wrong with you. You keep hunting me about the same question. Look, I think in a lot of countries this problem exists, especially, I don't know, I cannot speak about maybe Premier League or Serie A or La Liga, but I think in our countries this problem exists, and in Lithuania that would be normal. There are seasons when champion goes to play in Champions League qualifiers, and by September has 3 or 4 games postponed. By rules you can do probably once, but then progress next round, they ask, and understanding is there. Another question is it should be like this, or we should respect the calendar. But look, I have too much respect for the teams and for the country where I work, and for Karabakh and for Neftchi. I think they are great clubs. Neftchi in the past, Karabakh in the present, but also is very worthy opponents. I cannot decide about this. It's not my competence. I don't know it's good, it's bad, and I really, again, it's the same like I see to these gentlemen, that we never discuss the league table. We never discuss this postponement. If they play, they play. If don't play. What we have to do, what is the point to look now at those teams and lose the focus on what we do? We are here as a coaching staff, as the players, to achieve the best possible result in Sabah, and that's what we are focused on. And that's why, when you keep asking me, okay, how Karabakh will feel, how Neftchi will feel, I don't know. I really don't know those answers, but I know, how my team will feel, if we're doing bad, if we're doing good, and that's how I want to go. So I'm really not in the position to discuss is good or is bad, I think this is Azerbaijan football, and Azerbaijan heads of football league, federation, they should sit down and to discuss what to do even for the future. What in the future, how many games, can we postpone 1, can we postpone 2? From the other point, I understand also Karabakh is historical achievement. They go to Champions League playoff round, but what is, if we only will be focused about European competitions, what about domestic championship? It also needs to be respected. So I think it's for bigger discussion, but I'm really the wrong guy to answer to, not to answer, but maybe to discuss those things with you. Əlbəttə ki, bunlar bizim səlahiyyətimizin altında olan bir şey deyil. Biz deyə bilmərik ki, bu necə olsun. Düzdür, bizim əsas məqsədimiz özümüzün daha çox oyunlarına kökləməkdir. Sabah üçün ən yaxşı nədirsə onu eləməkdir. Litvada da bəzən belə hallar baş verir. Görürsən ki, sentyabra qədər Çempionlar Liqasının oyunları var. Ona görə bəzən oyunları bəzən təxirə salırlar. Amma bilmirəm, bu belə olmalıdırmı, bu belə olmamalıdırmı? Bunu kalendara daha yaxşı təqvimə nəzarət edən qurumlar olmalıdır. Düzdür, bizi bunlar
heç də düşündürmür. Çünki bu hər iki komanda da köklü klubdur. Neftçi istər keçmişdə, Qarabağ indi. Biz daha çox özümüzə köklənirik, özümüzə fokuslanırıq, görək özümüzün işinə maraqlanırıq. Düzdür, bunlar Qarabağda bir başa düşmək olar. Çünki onlar da böyük bir tarixi bir başarı əldə ediblər. Düzdür, amma belə olan halda yerli çempionatı da unutmaq lazım deyil. Mən yenə də deyirəm, bu mənim səlahiyyətlərim altında olacaq bir şey deyil. Mən yanlış bir insanım ki, onu siz nəsə belə bir qərar verirəm. Bunun daha çox qərar verəcək qurumlar məşğul olmalıdır və mən bütün bu qurumlara da hörmət edirəm. Amma elə eləmək lazımdır ki, gələcəkdə düşünmək lazımdır ki, belə hallar meydana çıxmasın. Buyurun. Mən üzr istəyirəm, biraz mövzudan kənar bir sual verəcəm. İngiltərədə məqsəd karyerasından başlamış bir məqsəd kimi, yəni ki, Premier Liqanın oynandığını indi də izləyir və Newcastle gücünü də bilir, Qarabağda təbii ki bilir, yəni burada rəqib kimi şansları necə dəyərləndirir bu maraqlı? Sorry that I will give a question not about today's match. I will give a question about Newcastle because you have trained there, you know English football, and I would like to know how do you think about what Newcastle and Qarabağ match about the chances? Sorry, I'm again, I'm not going to answer to this question. I'm very sorry about it. Üzr istəyirəm, amma bu suala mən cavab verməyəcəm. Buyur. Çempionat uğrunda iki komanda mübarizə var. Təbii ki, Qəbələ və Sabah. Qarabağın təcrübəsi çoxdur, amma Sabah uğru azdır. Necə ki, bu marafonda uğru az komandanın şansı daha çoxdur, yoxsa daha təcrübəli kollektiv? In title race now competing two teams, Qarabağ and Sabah, but Qarabağ they have more experience than Sabah, but you are like hungry, you want success. How do you think which team will be more successful, who have more experience or who has more desire to be like first? We have 13 games to go, and again, you asked me about the league table, I answered that, we're not looking at that, we're really not in any race. Only we competing, not with any other team. Okay, indirectly, of course, we're competing with other teams, but directly, first of all, every day we're competing against ourselves, how to get better, how to improve, and this is where we want to keep the focus every single day, every training and every game to prepare us for the most important. We're not looking what will be at the end of the season, as I always say, we will check the table in May. Yenə deyə bilərəm ki, eyni suala qayıdırıq. Siz məndən turnir cədvəli barəsində nələrin olacağını soruşursunuz. Hal-hazırda 13 oyun var və mən deyərdim ki, biz heç kimlə bu çempionluq yarışında deyilik. Düzdür, birbaşa yarış içində olsaq da, amma biz daha çox özümüzlə yarış içindəyik. Biz özümüzlə mübarizə aparıq. Biz hər dəfə daha çox özümüzə köklənirik, özümüzün səhvləri üzərində işləyirik. Biz baxmırıq ki, gələcəkdə nələr baş verəcək. Nələrin baş verəcəyini gələcəkdə artıq mayda biləcəyik. Buyur Hasan. Rəhbər qiyasında Azərbaycanla Litva yeni qrupa düşübdür. Baş məşqçi hər iki komandanın şansını necə dəyərləndirir? Yəni bizim dilini də tanıyır, özün dilini də tanıyır. Yəni səviyyə olaraq nə fikirləşir? Coach, in Nations League, we are in the same group. What do you think about our chances? Because you know our country, you know your country, and about the level, about the chances. What do you think? It's very interesting. It's very interesting for me as well, and it's a strange coincidence. When I worked in Bulgaria got to play Lithuania. I went to Cyprus played Lithuania. Now in Azerbaijan playing Lithuania. So it's always very interesting to see and the level and the countries. But I think I read, like a little bit in Lithuanian media what they say about this draw. I think both teams understand that they are, with all respect to Liechtenstein, that like the main battle will be here. And honestly, I think is very, very even chance. It a lot of depends, who will come to play those games.
Because you understand, like that. For example, we in Lithuania, we don't have a lot of very high quality players. And as soon as one or two players injured, then like that loss is really felt a lot, and the team is not that strong. For example, in Celje we have very promising young striker who he was last season one of the top scorers in Conference League, but he had very difficult injury, and last 8 months he did not play. If we get the best 11 and you're gonna get the best 11, I think is gonna be very, very even game, and very small details will decide. But of course, maybe Azerbaijan has a little bit more experience because Karabakh players play in the Champions League, and they have a little bit more experience of these high level games. But don't underestimate Lithuania, because it's very hungry team, is quite young team, very ambitious team, and with I have really praised the coaching staff. I think okay, maybe it doesn't reflect in the results, but they're doing really tremendous job. How they get the group together, how they prepare for the game. So one thing is guaranteed, that they will come knowing everything about Azerbaijan, and they will not need my help, like you guys discussing, and I don't know, you're afraid, because in these days, like you can go and look and watch and every game and every player, and they have the scouting network that they will do absolutely everything. Analysis of Azerbaijan will be absolutely everything they will know. So yes, I think 2 excited games are waiting for us, but especially Lithuania, especially at home, they can beat anything. And in past results, if you check, like even Netherlands, like okay, it's 3-2, we will lose, but we played very good game, and many games like that. Əlbəttə ki, mən deyə bilərəm ki, həmişə harda işləyirəmsə çox maraqlı bir təsadüf, maraqlı və qəribə bir təsadüflə qarşılaşıram. Çünki Bolqarıstanda işləyərkən yenə Litva onlarla eyni qrupa düşdü. Kipirdə işləyərkən yenə eyni qrupa düşdü. Mən orada işləyərkən, indi hal-hazırda Azərbaycanda işləyərkən yenə eyni qrupdayıq. Əlbəttə Litva komandası haqqında və Azərbaycan komandası haqqında mən sadəcə xoş sözləri deyə bilərəm. Düşünürəm ki, Liechtensteinə hörmət eləyərək deyirəm bunu. Əsas savaş hər iki komanda arasında olacaq. Amma burada daha çox bizdə hansı oyuncuların bu oyuna gələcəyi və necə hazır olacağı çox önəmlidir. Çünki bizdə çoxlu keyfiyyətli oyuncular var, amma oyunculardan biri zədə alsa, bu komandaya çox böyük təsir göstərir. Məsəl üçün, bizim Celyədə oynayan çox güclü hücumçumuz var ki, o çox ağır zədə alıb, o konfrans liqasında çoxlu qollar vurmuşdu. Bu tip hallar, deyə bilərəm, kim ki ilk 11-ini, ən yaxşı 11-ini seçsə, daha maraqlı qarşılaşmanı görəcək. Xırda detallar deyərdim ki, oyunun taleyini həll edəcək. Düzdür, Qarabağ, Azərbaycanı götürsək, Azərbaycan heyətində də təcrübəli oyuncular var, Qarabağda çıxış edən təcrübəli oyuncular var, yüksək səviyyəli oyuncular var, amma Litvanı da unutmayaq, çünki Litvada gənc bir komandadır, uğura aç bir komandadır və çox yaxşı məşqçi stafı var və məşqçi stafı işinə görə mən tərifləmək istəyirəm, çünki onlar bir yerdə çox böyük işlər görürlər və onu da qeyd edim ki, Litva həqiqətən də artıq bu oyuna hazırlaşarkən mənim köməyimə ehtiyacları olmayacaq. Çünki bəzən belə şeyləri çox görürəm, oxuyurum. Çünki mənə ehtiyacları yoxdur. Hal-hazırda müasir dönəmdə bütün oyunculara baxırlar, oyunları görürlər. Hər kəsin scout sistemi var və onlar artıq bura gələnə qədər bütün informasiyalara sahib olacaqlar. Tamamilə bütün informasiyanı sahib olacaqlar. İki çox gərgin bir oyun bizi gözləyir. Amma onu qeyd edim ki, Litva
evdə çox yaxşı oynayır. Heç də heç bir rəqibə təslim, o asan şəkildə təslim olmur. Biz bunu Hollandiya ilə keçirilən oyunda da gördük. Baxmayaraq ki, 3-2 hesabı ilə uduzduq, amma çox gərgin bir oyun oldu. Son sual, Mehman. Mübahisədə çox Ləğv olunan about concept. About the episode controversy, what happened? What do you think about this episode when they cancelled Qəbələ goal? I really don't know. Like, look, this is a referee's competence. As I said, in those last minutes, we had an amazing save. We had, goal scored disallowed. But I don't know, from our camera that we have on the bench, I saw that the ball touched hand. But of course, in the war room, I believe they have better picture, they have better view, and that's why I believe it got cancelled. But sometimes it goes against you, sometimes it goes for you. We had the game against Sumgait when we scored 2 goals and they were both disallowed because camera, see some kind of mistake. So I cannot comment more than that, but from the camera that I saw, enlarged on the bench, I think it was a handball. But I really would like to trust the referees that, they as I said, now we were lucky, next time we will be unlucky, but it just that is this war. I'm not a big fan at all, I would prefer that it doesn't exist, but what can I do, I'm not in charge. I cannot control this, so I need to focus on the game. But more than that, I'm not. It's no need to comment those referees' mistakes, but we last 10 minutes, last 7-8 maybe minutes, we totally lost the control and we couldn't do nothing. We were not Sabah in those last few minutes, and I believe if another 5 or 6 minutes the game was going on, the team who had chances to score was Qəbələ, was not us. So this is what we need to look, we need to analyze, and that's the first thing that we're gonna do after we come back to Baku. Əlbəttə, mən sizə onu deyə bilərəm ki, bu mənim səlahiyyətlərimdə olan bir məsələ deyil, amma həqiqətən də oyunun axırlarında bizim qapıçında möhtəşəm bir seyvi var idi, onu da qeyd eləmək lazımdır. Düz nəyə görə deyirəm, bizim skameykada baxanda kameradan əl görsənirdi, rəqibin oyuncusunun əli ilə oynadığı görsənirdi, amma yenə də var otağı var. Oradan daha yaxşı bir təsvir var, daha yaxşı şəkildə görsənir. Düzdür, bəzən var sənin lehinə, bəzən də sənin əleyhinə işləyir. Necə ki, Sumqayıt oyununda var bizim əleyhimizə işlədi. Demək olar ki, 2 dənə qolumuzu ləğv elədilər, hansı ki, deyilən kameradan görülməmişdi var kamerasından. Amma yenə deyirəm, bizim baxdığımız kameradan o görsənirdi ki, top ələ dəymişdi. Bəzən belə hallarda bəxtin gətirir, bəzənsə əksinə olur. Mən özüm varın çox da azarkeşi deyiləm, çünki varın azarkeşi deyiləm. Düzdür, bu tip oyun bizim üçün çox çətin idi. Son 10 dəqiqə deyə bilərəm ki, rəqib daha çox nəzarət edirdi. Hakimin səhvini çıxsaq, biz istədiyimiz, gördürmək istədiyimiz, alışdığımız son 10 dəqiqədə Sabah deyildi. Düşünürəm ki, əlavətən 5-6 dəqiqə hakim oyuna əlavə etsəydi, fərqlənən tərəf yəqin ki, Qəbələ olacaqdı. Ona görə də biz bu səhvlərimizin hamısını Bakıya qayıtdıqdan sonra təhlil edib nəticələr çıxardacaq. Gəldiyiniz üçün təşəkkür edək. Thank you very much, guys. Thank you.